Hər birinizi xoş gördük əziz Qafqaz Türk Media izləyiciləri. Bir kadr, bir hekayə verilişimizin növbəti iştirakçısı Turanə Muradovadır. Gəlin onu yaxından tanıyaq. Turanə xanım, sizi xoş gördük. Dəvətimizi qəbul edib gəldiyiniz üçün, iştirak etdiyiniz üçün sizə təşəkkürümüzü bildiririk və özünüzü təqdim etməyinizi istəyirəm. Mən də öz növbəmdə hər kəsi salamlayıram və məni dəvət etdiyiniz üçün minnətdaram. Mən Muradova Turanə, 1996-cı ildə Qardaban rayonunda anadan doğulmuşam və 2014-cü ilə qədər Çosalı Orta Məktəbində təhsilimi almışam, orta təhsilimi və sonrasında İvan Əcəbaxaşvili adına Tbilisi Dövlət Universitetinin Psixologiya və Təhsil Elmlər Fakültəsinə daxil olmuşam 2020-ci ildə və bu mənim ikinci təhsilimdir. Ona qədər, yəni 2020-ci ilə qədər bir təhsilimi bitirmişəm və bu müddət ərzində xəstəxanada çalışmışam. İndi isə magistr təhsili alıram. Hal-hazırda magistr təhsili alırsınız dediniz. Yəqin ki, həm də işləyirsiniz. Bəli. Təhsillə yanaşı işləməyin müsbət və mənfi tərəfləri nədir? Təhsillə bərabər işləməyin əslində müsbət tərəfləri budur ki, yəni normal olaraq hər kəs öz maddi müstəqilliyini əldə edir və mənfi tərəfi əslində elə də yəni mənfi tərəfi yoxdur. Sadəcə olaraq zamanı düzgün ayarlamaq lazımdır. Zamanı düzgün ayarladığımız tədbirdə və bu yəni bizim üçün böyük bir praktika, bir universitetimizi, təhsilimizi bitirənə kimi bir başarıdır. Düzgün ayarlamadığımız zamanda isə bu bizim yəni oxumağımıza, təhsilimiz üçün zaman ayırmamıza biraz problemlər yaradır. Bəs bu zamana kimi qazandığınız ən böyük uğuru nə adlandıra bilərsiniz və gələcəyə dair planlarınızda nələr yer alır? Mən düşünürəm ki, mənim ən böyük uğurlarımdan biri və bunu da qeyd etmək istəyirəm ki, yəni 30 yaşım var və ikinci təhsilə davam etdirməyimdir mənim ən böyük uğurum. Yəni və yenə də bunu qeyd etmək istəyirəm. Mənim ikinci təhsil almağım, yəni mənim təhsilimi davam eləməyimi, bu qədər insanın qarşı gəlməsi var ikən, mən bu təhsili davam elətdirdim və ən böyük uğurlarımdan digər biri isə mənim yəni psixoloq olmağım. Bunu çox istəyirdim və çox arzulayırdım və bunun isə yəni bu məqsədimin əsas səbəblərindən biri isə qadınlara dəstək olmaq idi. Hal-hazırda bu sahə üzrə çalışıram, amma çalışdığım hələ ki qadınlar deyil də uşaqlarla çalışıram və öz sahəm üzrə bir ildir çalışıram. Anladım. Elə məhz bu ixtisası seçmənizdə də səbəb bu idi. Onu anladım. Bəs gənclərə tövsiyələriniz nələr olardı? Bilirsiniz ki, çox zaman gənclərimiz motivasiyadan düşürlər, ətrafdan nəsə eşidirlər, onlara hamısı təsir göstərir, vaz keçirlər. Siz nə demək istəyərdiniz? Gənclərə ən böyük tövsiyəm, ən çox da qadınlara, yəni qızlarımıza mütləq ki, təhsillərini davam elətdirsinlər, yəni təhsil alsınlar. Bu onlar üçün böyük bir başarıdır. Yəni həyatlarının ən böyük sığortalarından biridir və onlara demək istəyirəm ki, yəni heç bir zaman istədikləri seçimlərindən, məqsədlərindən vaz keçməsinlər və sonuna qədər davam eləsinlər və bunu da bilsinlər ki, hər çətinliyin arxasında mütləq ki, bir başarı vardır və bir nailiyyət vardır. Yəni davam eləsinlər istəklərinin və məqsədlərinin arxasınca. Çox sağ olun, təşəkkür edirik. Sizə də uğurlar arzulayırıq və Çox sağ olun. inanırıq ki, gələcəyin sayılıb seçilən psixoloqlarından biri olacaqsınız. İnşallah mən də düşünürəm və bunu da qeyd etmək istəyirəm ki, gələcək planlarımda hal-hazırda fərqli kurslarda iştirak edirəm və mənim üçün önəmli olan logoped sertifikatı almağı düşünürəm, yəni uşaqlarla ilgili və inşallah magistr diplomumu aldıqdan sonra öz mərkəzimi qurmağı düşünürəm. Bu mərkəzin də ən çox ehtiyacı olan, yəni Qardaban rayonunda istəyirəm. Belə bir mərkəz qurum, yəni dəstək olun uşaqlara, hər zaman uşaqların yanında olun.
Bəs belə bir ideya necə yarandı? Sizdə ki, bir mərkəz qurmaq qərarına gəldiniz? Əslində bu ideyanın bir tərəfi də ondan ibarətdir ki, mən hal-hazırda Rustavidə dediyim kimi çalışıram və kəndlərdən, fərqli kəndlərdən Rustaviyə gəlirlər. Və görürəm ki, valideynlər biraz bunun üçün belə deyim, əziyyət çəkirlər və onlar üçün daha yaxın olan bir yerdə belə bir mərkəz olsa, yəni mənim ətrafımda olan o mərkəzdə işləyənlərlə bərabər bunu yəni necə deyim, inkişaf elətdirsək və düşünürəm ki, valideynlərlə bərabər uşaqlar üçün də çox yaxşı olar ki, onların öz kəndlərinə yaxın bir rayonda belə bir mərkəzin olması. Onlar üçün əl çatan olar. Bəli, bəli. Aydındır. Uğurlar arzulayırıq. Çox gözəl bir fikirdir və inanırıq ki, tezliklə həyata keçirəcəksiniz. Çox sağ olun, minnətdaram. Bəli, əziz izləyicilərimiz, bir kadr, bir hekayə verilişimizin növbəti iştirakçısı Turanə Muradova idi və sizlərlə yenidən görüşməyi səbirsizliklə gözləyirik. Odur ki, bizi bəyənməyi, paylaşmağı və izləməyi unutmayın. Sağ olun, salamat qalın.